Misalın həllinə başlayaq. Verilənlərdən hansı 1/√5/2 nisbətinə daha yaxındır? Variantlarda tam ədədlər qeyd edilib. Burada √5-in təxminən nəyə bərabər olduğunu tapmalıyıq. Bu haqqda bir qədər düşünək. 2√4-ə bərabərdir. 2² 4-ə bərabərdir. 3 bərabərdir √9. Deməli, √5 2-yə daha yaxındır.

2.2-ni doğru cavab kimi qəbul edə bilərik. Kök altında 5 təxmini 2.2-yə bərabərdir. Bir daha qeyd edək ki, bu qiymət təxmini cavabdır. 1/√2.2/2. Yəni 3.2/2. Variantların hər birində tam ədəd var. Cavabı sadələşdirsək 1.6 alınar nisbət 1.6/1-dir. Verilən variantlardan hansının təxmini 1.6 böl 1-ə bərabər olduğunu tapaq. A variantı 8/5. Bu nəyə bərabərdir? 1.5-də 3-ə, yəni 1.6. Doğru cavab budur. Digər variantlara da nəzər salaq. 6/5 1-ə daha yaxındır. 6/5 bərabərdir 1.2. 5/4 bərabərdir 1.25.

35 + 35 = 70. Misalın cavabını tapdıq. Növbəti sual. 1 yanvar 1991-ci ildən 1 yanvar 1993-cü ilə qədər sağlamlıq təşkilatlarına qoşulan insanların sayı 15% artdı. 1 yanvar 1993-cü ildə 45 milyon nəfər təşkilata qoşuldu. 1 yanvar 1991-ci ildə Sağlamlıq təşkilatına qoşulanların sayı nə qədər idi? Cavabı milyonlara qədər yuvarlaqlaşdırın. Bunu x adlandıraq. 1991-ci ildə təşkilata qoşulan insanların sayını tapmalıyıq. X 15% artır və 45 milyona bərabər olur. Diqqətli olun. X-in 15%i 45 milyon deyil. X 15% artır. Gəlin mərhələli formada bu məsələni həll edək bunu x üstə 15% x kimi yaza bilərik. Doğrudur. X 15% artır 45 milyona bərabər olur. 1x üstə 0.15x. Yəni 1.15x 45 milyona bərabərdir. Bu tənliyi asanlıqla həll edib cavabı tapa bilərik. 15% artım veriləni 1.15-ə vurmaq deməkdir. X = 45/1.15 bölməni həll edək. 45, bir neçə sıfır əlavə edək böl 1,15. 1,15-dəki onluq kəsr işarəsindən azad olaq və buradakı onluq kəsr işarəsini 2 vahid sağa köçürürük. 450-də neçə ədəd 115 var? 4. Xeyr, bu zaman 460 alınır. 3. 3 * 115 = 345. Fərq 105-ə bərabərdir. 0 aşağıya gətirilir.

150-də 1 ədəd 115 var. Onluq kəsr işarəsinə diqqət etməliyik. Cavabda tam ədəd olmalıdır. Cavab 39-dur. Onluq kəsr işarəsindən sonra da bölməni davam etməli idik. Çünki qismətdə 39 tam 0.9 alınsa cavab 40-a bərabər olardı. Bir qədər diqqətli olmaq lazımdır. Növbəti suala nəzər salaq. R 50-dən kiçik olan müsbət tək tam ədədlər çoxluğudur. S R-in kvadratına bərabərdir. Yəni həmin çoxluqdakı ədədlərin kvadratına. R və S-in kəsişməsində neçə element var? 50-dən kiçik müsbət tək ədədlər haqqında düşünək. 50-dən kiçik neçə müsbət tək ədədin 50-dən kiçik tam ədədlərin kvadratı olduğunu tapmalıyıq. 1 və 50 arasındakı tam kvadrat ədədləri tapmaq çox vaxt aparmayacaq. 1, 2, 4, 9, 16, 25, 36, 49. Bu ədədlərin hər biri müsbət ədədlərdir. Bu ədədlər arasından tək ədədləri seçməliyik. Onlar həm tam kvadrat ədəd olmalı, həm də r er çoxluğunda olmalıdır. Həm tam kvadrat ədədləri, həm də r er çoxluğunda olanları seçməliyik. Cüt ədədləri silə bilərik. 36, 2, 4, 16 ədədlərinə ehtiyac yoxdur. 1 bərabərdir 1 kvadratı. 1 r er çoxluğundadır. 50-dən kiçik müsbət tək ədəddir həm də 50-dən kiçik müsbət tək ədədin kvadratına bərabərdir. Belə ki, bir doğru cavabdır. 9 bərabərdir 3 kvadratı. 9 50-dən kiçik müsbət tək ədəddir. Həm də 50-dən kiçik müsbət tək ədədin kvadratına bərabərdir. 9 da həmçinin doğru cavabdır. 25 də həmçinin həm 50-dən kiçik tək ədəddir, həm də 5-in kvadratıdır. 49 da doğru cavabdır. 7-nin kvadratıdır. 7 və 49 50-dən kiçik müsbət tək ədədlərdir. 4 element var. Doğru cavabı tapdıq. Davam edək. Pərakəndə satış mağazasında kameranın qiyməti 200 aznlik toptan satış qiymətindən 20% çoxdur. 200-ün 20%-ni tapmaq üçün 1.2 vur 200 hasilini hesablamalıyıq. Mağaza işçilərini alış zamanı pərakəndə qiymətə 10% endirim tətbiq edilirsə İşçi kameranı almaq üçün nə qədər ödəməlidir? Bu, pərakəndə satış qiymətidir. Bu, toptan satış qiymətidir. Bu, müştərilərin kamera üçün ödəməli olduğu məbləğdir. 1.2 vur 200. İşçilərə 10% endirim tətbiq edilir. İşçilərin ödəməli olduğu məbləği tapmaq üçün pərakəndə qiyməti 0.9-a vururuq. 1.2 vur 200 nəyə bərabərdir? 200 vur 1.2. Hesaplayaq. 2 vur 200 bərabərdir 400. 0 əlavə edilir. 1 vur 200 bərabərdir 200. Onluq kəsr işarəsindən sonra bir rəqəm var. 2400 alınır. Onluq kəsr işarəsindən sonra bir rəqəm olduğundan cavab 240-dır. Kameranın pərakəndə satış qiyməti 240-dır. İşçilərin nə qədər ödəməli olduğunu tapmaq üçün 0.9-a vururuq. Qiymətə 10% endirim tətbiq edilirsə, deməli qiymətin 90%-i ödənməlidir. 240 * 0.9. 9, 9 * 0 = 0. 9 * 4 = 36. 9 * 2 = 18. üstə 3 = 21. Onluq kəsr işarəsindən sonra bir rəqəm var. İşçilər kameranı almaq üçün 216 azn ödənilməlidir. Doğru cavabı tapdıq. Bu qədər.